Hörmətli tamaşaçılar, bizim Teleseher davam edir və son zamanlar ən çox aktual olan məsələlərdən biri və hər kəsin ürəyincə olan çox vacib sərəncamlar cəmiyyətimizdə çox geniş şəkildə müzakirə olunur. Söhbət cənab Prezident İlham Əliyevin əhalinin sosial müdafiəsinin gücləndirilməsi istiqamətində verdiyi vacib sərəncamlardan gedir ki, biz istəyirik bu səhər efirimizdə də həmin tədbirlər barəsində ətraflı danışaq studiyamızın qonaqları ilə birlikdə. Bəli, qonaqlarımız isə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Sosial Təminat Siyasəti Şöbəsinin müdiri Babək Hüseynov. Sabahınız xeyir, xoş gəlmisiniz. Və İki Sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə. Sabahınız xeyir, Vüqar Rəhim. Xoş gəlmisiniz. Çox sağ olun. Babək müəllim, gəlin sizdən başlayaq. Həqiqətən də bu tədbirlər və bu sərəncamlar bir çox ekspertlər tərəfindən hətta inqilabi bir formada dəyərləndirilir. Bu həqiqətən də ən çox müzakirə olunan və cəmiyyətimizə, vətəndaşlarımıza çox böyük faydaları ilə seçiləcək bir tədbirlərdir. İstədik, bu fonda onun məhz bizim vətəndaşlarımıza verəcəyi sosial müdafiə baxımından gücləndiriləcəyi əsas komponentləri, məqamları açıqlayasınız. Bəli, Cənab Prezident tərəfindən yenə də 18 iyun 2019-cu il tarixində həqiqətən inqilabi sayıla biləcək sərəncamlar imzalanmışdır. Onların səsində xüsusi çəkiyə malik olanları mən sədalamaq istərdim. Birincisi, minimum əmək haqqının artırılması ilə bağlıdır ki, həmin sərəncama əsasən minimum əmək haqqının məbləği 180 manatdan 250 manata çatdırılmışdır. Sentyabr ayının 1-dən tətbiq edilməsi nəzərdə tutulur. Ümumilikdə 950 mindən çox vətəndaşımızı əhatə edəcəkdir ki, onların da 600 min nəfəri dövlət büdcəsindən maliyyələşən təşkilatlarda, 350 min nəfər isə özəl təşkilatlarda çalışır. Həmin sərəncamın, təkcə bir sərəncamın illik maliyyə tutumu 780 milyon manatdır. Bu sərəncamın tətbiqi ilə orta aylıq əmək haqqının 548 manatdan 650 manata qədər artım müşahidə olunacaqdır. 40%-lik bir artım qeydə alınmışdır. Bu artımdan sonra artıq Respublikamızda minimum əmək haqqı ölkə üzrə hesablanmış yaşayış minimumu 40% üstələnmiş olur. Nəzərə alsaq ki, bu il ərzində ikinci belə bir artımdır. İlin əvvəlində də minimum əmək haqqının məbləği 130 manatdan 180 manatın birinə neçə sentyabrın birinə. İki dəfə artdı mı? Ötən ilə müqayisədə artıq 93%, yəni təxminən iki dəfəyə yaxın artım müşahidə olmuşdur ki, bunu da vətəndaşlarımız sosial rifah halının yaxşılaşdırılmasında əhəmiyyətli bir addım hesab etmək olar. Bəli. Biz istərdik, Vüqar müəllim, sizinlə də bu haqda danışaq və ümumilikdə mənə gəlir ki, bütün bunlar ölkəmizdə və dövlətimizdə iqtisadi yüksəlişlə, bu dinamika ilə paralel şəkildə eyni anda baş verir. Yəni bu heç də səbəbsiz deyil bu artımlar əlbəttə. Təbii, Azərbaycanın ümumiyyətlə son illər artan iqtisadi göstəriciləri kifayət qədər göz önündədir və dünyada gedən bu proseslər və eyni zamanda regionda gedən bütün iqtisadi layihələrdə Azərbaycanın iştirakı və bu iştirakda kifayət qədər Azərbaycanın təsir imkanları göz önündədir. Bir mənalı şəkildə Azərbaycanın ümumiyyətlə aparılan siyasət bir mənalı şəkildə Azərbaycanda dövlət başçısı möhtərəm cənab prezidentimizin bütün siyasəti, bütün reallaşdırdığı işlər vətəndaş əhalinə söykənir. Bütün görülən işlər vətəndaşların sosial həyat şəraitinin yaxşılaşmasına, insanların daha dəyərləndirilməsinə və bütövlükdə vətəndaşlarımızın yaxşı həyatda yaşamasına, gözəl həyatda yaşamasına istiqamətlənmiş bu siyasətdir və doğrudan da son illər reallaşdırılmış, imzalanmış bu sərəncamlar ümumiyyətlə son bu bir il ərzində mən xüsusilə qeyd eləmək istəyirəm ki, kifayət qədər önəm kəsb edəyən və cəmiyyətin inkişafına, vətəndaşlarımızın həyat şəraitləri, sosial rifah halının yaxşılaşmasına yönəlmiş kifayət qədər lazımı qərarlardır. Ümumiyyətlə, uzun illər dövlətlər var ki, bəlkə də bu qərarları illərlə reallaşdıra bilmir və doğrudan da onun həm maliyyə imkanları, dövlətlərin maliyyə imkanları ola bilər, imkan vermir, yaxud da deyək ki, müəyyən səbəblər vardır və digər səbəblər ola göstərilə bilər, amma Azərbaycan doğrudan da ümumiyyətlə, Azərbaycan dövlət büdcəsinin sosial yönümlü olmasıdır. Azərbaycanda reallaşdırılan bütün işlər, görülən bütün işlər vətəndaşlarımızın yenidə bir daha vurğulayıram ki, yaxşı həyat şəraitinin yaşamasına yönəlmiş bir siyasətdir. Məhz 3 dəfə son il aylar belə deyək ki, 3 dəfə minimum əmək haqqının artırılması doğrudan da çox böyük bir göstəricidir. 130 manatdan 180 manata, 180 manatdan 250 manata bu xırda bir adi bir söz ifadə deyil və hesab edirəm ki, bunun arxasında kifayət qədər maliyyə vəsaitinin dayandığını və eyni zamanda kifayət qədər siyasi qərarın qətiyyətlə belə deyək ki, olması, siyasi qərarın olması və bütövlükdə cənab prezidentimizin bir daha təkrarən vurğulayıram ki, vətəndaş amilinə verdiyi, vətəndaşlarımıza verdiyi xüsusi önəmin, diqqətin bir nümunəsidir. Ümumiyyətlə, cənab prezidentin qarşıya qoyduğu ən böyük hədəflərdən birincisi bundan ibarətdir ki, Azərbaycan müasir şəkildə dünyaya təqdim olunsun, görülən bütün işlər dünyada nümunəvi olsun, belə deyək ki, Azərbaycanda nə reallaşdırılırsa, nə həyata keçirilirsə, hansı inzibati bina olsun, yeni yollar salınsın, yeni aeroportlar tikilsin, bütövlükdə bütün bu işlər hamısı nümunəvi olsun, yəni dünyanın ən yaxşılarından olsun və cənab prezidentimizin
qarşıya qoyduğu ən böyük eyni zamanda hədəf bundan ibarətdir ki, dünyanın ən yaxşı yaşayan sakinləri Azərbaycan vətəndaşları olsun. Və bu hədəfə də kifayət qədər uğurla nail olunur və düşünürəm ki, bu mən sonuncu deyil və mən bu fikirdəyəm ki, artıq bu il ərzində 3 dəfə belə bir qərar, lazımı qərar verilibsə, dövlükdə bütün sosial təbəqədə olan insanların, ümumiyyətlə bütün insanların deməli, bu əmək məvaciblərinin artırılmasıdır, sosial müavinətlərinin artırılmasıdır, ümumiyyətlə, sosial müdafiəsinin gücləndirilməsi, hesab edirəm ki, bunun davamlı olmasına dəlalət eləyir və davamlı olmasından xəbər verir və qarşıdakı növbəti aylarda, növbəti illərdə mən deyərdim ki, daha möhtəşəm, daha, belə deyək ki, vətəndaşlarımıza yaxşı mənada, müsbət mənada həyat şəraitinin yaxşılaşmasına böyük təsir göstərəcək qərarlarımız şahid olacaq. Yəni, hansı ki, arxada qoyduğumuz, arxa tarixdə imzalanmış o qərarlar 18-ci sonuncu dəfə imzalanıb və bu tək bir neçə adamı yox, mən deyərdim ki, milyonlarla insanın bəhrələnəcəyi qərarlardır. Və Azərbaycan vətəndaşlarına göstərilən diqqətdir və hesab edirəm ki, bu aparılan siyasət dövlətimizin, cənab prezidentimizin ana xəttini təşkil edən bir siyasətdir və ən başlıca siyasətlərdə öndə gedən siyasətdir və hesab edirəm ki, Azərbaycan uğurla reallaşdırılır və təbii ki, iqtisadi imkanları var, iqtisadi gücü var və Azərbaycanda aparılan ümumiyyətlə iqtisadi siyasət, sosial siyasət, bütövlükdə Azərbaycanın apardığı bütün sahələrdə reallaşdırıldığı işlər məhz Azərbaycanın iqtisadiyyatının güclənməsinə, Azərbaycan sosial həyatının güclənməsinə, Azərbaycanda bir daha təkrarən vurğulayıram ki, Azərbaycanda vətəndaş anlayından verilən və yaxşılaşmasına yönəlmiş bir siyasət. Bəli, Babək müəllim, dövlət başçısının imzaladığı sosial paket əslində bu istiqamətdə həyata keçirilən dövlət siyasətinin davamı, silsilə tədbirlərin növbəti təzahürü idi. Və bu qərar əslində sosial ədalət prinsiplərinin möhkəmləndirilməsi baxımından da çox vacibdir. Və bu cür sərəncamların imzalanması ümumilikdə əhalinin sosial rifah halına necə təsir göstərəcək? Qısa bir xronologiya baxaq. Deməli, cənab prezident hələ ilin əvvəlindən bu ilin ciddi sosial islahatlar həyata keçiriləcəyi və sosial islahatlar paketini tətbiq edəcəyi anonslarını vermişdi. İlin əvvəlindən biz bunu müşahidə edirik. İlkin olaraq şəhid ailələrinə verilən Prezident təqaüdün məbləği artırıldı. Mart ayından etibarən ilk dəfə əmək pensiyalarının minimum əmək pensiyalarının məbləği 116 manatdan 160 manata çatdırıldı. Eyni zamanda minimum əmək haqqlarının məbləği 130 manatdan 180 manata çatdırıldı. Məcburi köçkünlərə verilən yemək xərcinin tələbələrə verilən təqaüdlərin məbləği artırıldı. 2019-cu il 15 aprel tarixli yenə də çox sayılı sərəncamlarla sosial müavinətlər sahəsində bir inqilabi bir qərarlar verildi ki, sosial müavinətlərin məbləği orta hesabla 2 dəfə artırıldı, 570 mindən çox insana şamil olundu. Bu, islahatlar paketinin birinci mərhələsi idi ki, təxminən 3 milyon insana təsir göstərirdi. Burada problemli kreditlərlə bağlı verilən bir dəfəli ödəməni də qeyd etmək lazımdır. 3 milyon insana əhatə edirdi və 2 milyard manat maliyyə tutumu var idi. Bundan əlavə, qeyd edim, 18 iyun sərəncamları. Təkcə minimum əmək haqqının artımı deyil, orada eyni zamanda xüsusi rütbəli şəxslərin vəzifə maaşlarının 40% məbləğində artırılması var. Sentyabr ayının 1-dən etibarən orta ümumi təhsil müəssisələrində çalışan və bilik və bacarıqların diaqnostikası keçirilmiş müəllimlərin əmək haqqlarının eyni zamanda peşə təhsil müəssisələrində çalışan bilik və bacarıqların diaqnostikası keçirilmiş müəllimlərin və həmin orada işləyən əməkdaşların əmək haqqlarının təxminən 20% məbləğində artırılması var. 160 mindən çox müəllimimizə əhatə edəcəkdir. Bu sərəncamlar sahəsində müəllimlərimizin maaşı 605 manat orta aylıq bu məbləğə qədər artacaq ümumi. Həmin sərəncamda maliyyə yükü 210 milyon manatdan çoxdur. Cənab Prezident tərəfindən növbəti humanist bir addım kimi qanunvericilik təşəbbüsü qaydasında Milli Məclisə qanun layihəsi təqdim edilmişdir. Həmin qanun layihəsinə əsasən cari il oktyabr ayının 1-dən etibarən minimum pensiyalarının məbləğinin 160 manatdan artırılaraq 200 manata çatdırılması nəzərdə tutulur ki, bu da cari il ərzində artıq ikinci dəfədir ki, minimum pensiyaların məbləğinin artırılması. Pensiyaların artırılması təxminən 700 minə yaxın vətəndaşımızı əhatə edəcəkdir. 200 milyon manatdan çox maliyyə tutumu olacaqdır. Və bu da ikinci bir islahatlar paketi kimi baxsaq, bu paketin də ümumi əhatə etdiyi insanlarımızın sayı 2 milyon nəfərdən çoxdur və dəyəri 2 milyard manatdan çoxdur. Yəni, son bu islahatlar Azərbaycanda elə bir ev, elə bir ailə yoxdur ki, bu islahatları yaxşı məlansıda
özündə hiss etməsin, onların birbaşa maddi rifahının yüksəlməsinə, onların gəlirlərinin artmasına, yəni digər istiqam, yəni daha yaxşı, daha layiqli həyat yaşamağa imkan verəcək bir sərəncamlardır bunlar. Və sözsüz ki, bunlar bununla bitmir, gələcəkdə yeni bir dalga olacaq, yeni bir islahatlar paketi var, nazirlik tərəfindən də hazırlanır təkliflər, yenə də biz bunun şahidi olacaq. Müqəmmə bəy, Babək mənim çox maraqlı məqamlara toxundu, yəni bu sözü gedən sosial tədbirlərin və sənəcamların əhalinin rifah halının yüksəlməsinə verdiyi töhfələrdən danışdıq. Amma biz məsələyə digər bir aspektdən də yanaşa bilərik. Ümumiyyətlə, ölkə investisiya axını mən istəyərdim qabaq. Yəni, investisiya edən şəxs həm də düşünür ki, bu qurum, ki, ölkədə sabit bir sosial mühit olsun, stabil bir sosial mühit olsun və əlbəttə ki, bu sənəcamlar bu sosial müdafiənin gücləndirilməsi bu mühitin daha da stabil olmasına təkan verən amillərdəndir. Təbii, bir mənalı şəkildə, ümumiyyətlə, sabitlik olmayan məkanda hansısa bir uğurdan danışmaq mənasızdır, yersizdir və hesab edirəm ki, siyasi, sosial və bütün sahələrdə sabitliyin mövcudluğu ölkənin iqtisadiyyatını, ümumiyyətlə ölkənin inkişafına təkan verən ən mühüm amillərdən biridir. Əgər sabitlik yoxdursa, sənin heç nəyin yoxdur. Rahat təhsilin ola bilməz, rahat belə deyək ki, həyat şəraitin ola bilməz, rahat iqtisadiyyatın ola bilməz. Ona görə ilk növbədə Azərbaycanda sabitlik qorunması, dövlət başçısı cənab prezidentimizin həyata keçirdiyi işlər, siyasət hesab edirək ki, mühüm əhəmiyyət kəsb edir və Azərbaycan bu günləri dünyanın ən sabit, stabil ölkələrindən biridir. Artıq Azərbaycanla dediyim kimi həm iqtisadi imkanlarına, həm iqtisadi gücünə görə təkcə regional layihələr deyil, hesab edirəm ki, dünya üçün böyük əhəmiyyət kəsb edən layihələrə müəlliflik edir Azərbaycanda. Mən həmişə demişəm, bu gün də təkrarən qeyd eləmək istəyirəm ki, Bakı-Tbilisi-Qars dəmir yolu xətti təkcə Azərbaycan, Gürcüstan yaxud Türkiyə üçün deyil, bu qitələri birləşdirəcək böyük bir layihədir. Bu adi bir, yəni İpək yolunun müəyyən mənada bərpasında böyük təkan verəcək bir layihədir və hesab edirəm ki, TANAP layihəsi olsun, digər proseslər olsun və hesab edirəm ki, Azərbaycan kifayət qədər iqtisadi layihələrin müəllifidir və bu layihələr ki, bu layihələr təkcə Azərbaycan üçün deyil, dünya üçün önəm kəsb edən layihələrdir. Təbii ki, Azərbaycana yatırılan sərmayələr, mən xatırlayıram, məsələn, 94-cü ildə əsrin kontraktı imzalanında, o illər, məsələn, Azərbaycanda müəyyən mənada biraz narahatçılıqlar vardı. Müəyyən mənada belə deyək ki, belə daxildə hələ və eyni zamanda xaricdə Azərbaycana bəd gözlə baxan qüvvələr, qruplar vardır və Azərbaycanda belə deyək ki, dövlət çevrilişlərinə cəhdlər, müəyyən proseslər, amma Ulu Öndərimiz Heydər Əliyev o şirkətləri qətiyyətlə, cəsarətlə və çox böyük müdrikliklə inandırdı və Azərbaycana sərmayə yatırmağın səmərəsini onlara təsdiq etdi və inandırdı. Ya, həyat göstərir ki, doğrudan da Azərbaycanda sərmayə yatırmaq mümkündür. Bu günlər Azərbaycan çox sabit ölkədir. Doğrudan da dünyanın ən sabit ölkələrindən adası kimi tanınır və Azərbaycanda çox möhtəşəm tədbirləri Azərbaycan ev sahibliyi edir. Nə mənada dünyanın onlarla, yüzlərlə belə deyək ki, ölkəsinin nümayəndəsi gəlir Azərbaycanda möhtəşəm beynəlxalq tədbirlərdə iştirak edirlər. Məsələn, deyək ki, müxtəlif sahələrdə, bu yaxınlarda elə idman yarışlarının keçirilməsi ilə bağlı. Deməli, hesab edirəm ki, bu Azərbaycan dövlətinə, Azərbaycan ölkəsinə, vətənimizə verilmiş çox yüksək bir dəyərdir və Azərbaycana eyni zamanda sabitliyini beynəlxalq təşkilatlar və digər ölkələr tərəfindən təsdiqinin bir nümunəsidir. Ona görə də Azərbaycanda bu günləri kifayət qədər beynəlxalq şirkətlər var, xarici şirkətlər var ki, sərmayə yatırmağa maraqlıdırlar. Azərbaycana gəlmək və Azərbaycanda iş görmək və Azərbaycanın iqtisadiyyatında öz töhfələrini verməyə maraqlıdırlar. Bununla da bağlı cənab prezidentimiz bütün səfərlərində, bütün görüşlərində bunu ifadə eləyir və qeyd eləyir və hesab edirəm ki, Azərbaycanın bugünkü uğurları 10 il, 15 il, 20 il bundan əvvəlkindən qat-qat yüksəkdir bir mənalı şəkildə. Və mənim şübhəm yoxdur ki, ili-ildən növbəti illərdə daha möhtəşəm iqtisadi uğurlara, ümumiyyətlə siyasi uğurlara imza atacağıq. Ona görə ki, bu günləri təməli qoyulan o layihələr, möhtəşəm layihələr gələcək üçün böyük bir dividenddir, gəlir gətirəcəkdir. Gələcək üçün böyük bir bazadır. Məsələn, Bakı-Tbilisi-Qars dəmir yolunun xəttinin çəkilişi nə qədər sərmayə yatırılıbsa, mən düşünürəm ki, ili-ildən artıq o sərmayələr qat-qat əvəzini ödəyəcək. Azərbaycanın imkanları genişləndikcə, belə deyək ki, daha böyük layihələrin belə deyək ki, reallaşmasında öz töhfələrini verəcək. Ona təbiidir, Azərbaycan böyük sabitlik adasıdır, Azərbaycan böyük beynəlxalq güclərin bir məkan kimi seçdiyi, cəmləşdiyi bir məkandır və düşünürəm ki, bu həmin beynəlxalq təşkilatların, həmin ölkələrin verdiyi böyük bir qiymətdir və təsdiqdir və Azərbaycan
bundan sonra aparılan siyaset, Cənab Prezidentimiz İlham Əliyevin reallaşdırdığı bu siyaset hesab edirəm ki, Azərbaycanın dünya siyasətində təsir gücünü daha da artıracaq və hesab edirəm ki, ən önəmli yerlərdən birini tutacaq. Vüqar müəllim, bu iqtisadi qüdrətimizin daha da artmasının fonunda bu sosial islahatlar həm də ona əsaslanaraq edilməsini varid şəkildə, geniş şəkildə şərh etdi. Və mən istəyirəm sizinlə belə bir məsələyə də toxunaq. Əlbəttə bu minimum əmək haqqının artırılması və eyni zamanda dövlət büdcəsi sayəsində, dövlət sayəsində çalışan bir çox sferalardan olan müəllimlər, qulluqçular, müxtəlif şəxslərin maaşlarının artırılması kifayət qədər. Bunlar kimisə həm də özəl sektorda fəaliyyət göstərən vətəndaşlarımıza da mütləq təsirini göstərəcək. Bu mənada məsələn özəl sektora da onun verəcəyi effektiv təsirindən siz danışasınız. Deməli, minimum haqqın artımı qeyd etdiyim kimi 950 mindən çox işləyən vətəndaşımıza şamil olacaqdır ki, onların da təxminən 600 min nəfəri dövlət büdcəsindən maliyyələşən təşkilatlarda, 350 min nəfəri isə özəl sahədə çalışırlar. Bildiyiniz kimi minimum haqqı ölkəmizdə ixtisassız əməyə görə ödənilə biləcək ən aşağı ödənçdir, yəni 250 manatdan aşağı heç kimə ödəniş aparmaq olmaz və vahid tarif cədvəlində ödəmələrin ən aşağı mərhələsində durur. Minimum əmək haqqının artması zəncirvari effektlə digər pillələrdə yerləşən əmək haqqının da artımına təsir göstərir və ixtisassız əmək ödənilən ən aşağı əmək haqqı olduğuna görə istənilən halda digər işçilərə ödənilən əmək haqqlar fərqləndirməlidir və bu zəncirvari effektlə, yəni qeyd etdiyim kimi, bu sahədə çalışan, yəni çoxlu sahələri əhatə edir vahid tarif cədvəlinin tətbiqi, həm özəl sahədə tətbiq olunur, həm yəni nümunəvi olaraq bu götürüb özəl sahədə bunu tətbiq edirlər. Yəni bir mənalı orada da özəl sahədə də əmək haqqlarının artmasına gətirib çıxardacaqdır bu. Ümumiyyətlə mən əlavə edeyim. Bu sərəncamlar, ümumiyyətlə imzalanmış sərəncamlar və son xüsusilə 18-ci tarixində bir neçə gün bundan əvvəl imzalanmış sərəncamlar hesab edirəm ki, Azərbaycanın bütün ailələrinə təsir göstərəcək, müsbət mənada öz iqtisadi təsirini göstərəcək sərəncamlardır. Mən düşünmürəm ki, istər minimum əmək haqqının artırılmasıdır, istər deyək ki, təqaüdlərlə bağlıdır, istərsə də deyək ki, hansısa bir qurumların deyək ki, hansısa təşkilatların əmək haqqının artırılması və digər sərəncamlar hesab edirəm ki, Azərbaycanda o ailə yoxdur ki, olmayacaq ki və birmənalı şəkildə qətiyyətlə deyirəm ki, əgər 3 milyon təxminən belə deyək ki, insan bundan bəhrələnirsə və şübhəm yoxdur ki, bu bütün ailələrə öz təsirini göstərəcək və davamlı və sistemli şəkildə bu proseslərin biz şahidi olduq. Gördüyümüz tendensiya ondan ibarətdir ki, bu davamlı şəkildə davamlı olsun. Bilirsiniz, son illər ümumiyyətlə mən həqiqətən də mən bunu bu çox böyük bir inqilabi bir addımlardır. Bu adi bir fikir deyil. Yenə deyirəm, sosial təminat sahəsində, sosial sahədə, əhalinin sosial rifahının yaxşılaşması sahəsində hesab edirəm ki, çox cəsarətli, qətiyyətli və inqilabi addımların bir şahidi. Olmayan bir hadisələrdir. Bilirsiniz, bu qədər böyük, demək ki, insanlara önəmin verilməsi, diqqətin yetirilməsi, insan faktoruna verilmiş, bəli, böyük bir faktor, bu qiymətdir və düşünürəm ki, bu hər ay bunun biz şahidi oluruq. Bilirsiniz, tək bir dəfə imzalandı. Bundan bir il ərzində, əgər bu il ərzində 3 dəfə minimum əmək haqqı artırılıbsa, özdə xırda bir məvacib deyil. 130-dan 180-dan 180-dan 250-yə bu çox böyük bir göstəricidir və bu bir nəfər üçün deyil və düşünürəm ki, yüzlərlə, minlərlə, milyonlarla insanın belə deyək ki, öz həyat şəraitinə müsbət təsirini göstərəcək qərarlardır ki, bu doğrudan da ilildən, aydan aya, gündən günə biz bunların şahidi. Artıq bizim üçün elə bəlkə də belə deyək ki, adiləşibdir. Görürük hər gün bu sərəncamları. Doğrudan da bu çox böyük bir dəyərdir, çox böyük bir gücdür və Cənab Prezidentin bir daha vurguram ki, vətəndaş amilinə verdiyi ən böyük qiymətdir və düşünürəm ki, məhz qarşıya qoyulduğu dövlət siyasətində qarşıya qoyulduğu hədəflərə satılır, nail olunur və bütövlükdə sosial siyasətimizin yaxşılaşması, sosial həyatımızın yaxşılaşması Azərbaycan dövlətinin prioritet məsələlərindən birincisi olduğuna görə də bu günə reallıq onu təsdiq edir və görür ki, həqiqətən də o imzalanmış sərəncamlar Cənab Prezidentimizin verdiyi o söz sadiqliyin bir nümunəsini ortaya qoyur və verdiyi sözlərin real əməllə, real işlə belə həyata keçirdiyini biz şahid olduq. Bu gözəl sosial islahatlar və eyni zamanda əhalinin, vətəndaşlarımızın sosial müdafiəsi gücləndirməsi istiqamətində görülən işlər ən nümunəvi və hər bir Azərbaycan vətəndaşının hiss edib duyacağı və faydalanacağı bir məqam idi ki, çox sağ olun ki, siz də bugün studiyamıza gəlib Cənab Prezidentin bu vacib sərəncamlarını biz birlikdə müzakirə etdik və cəmiyyətimizə, dövlətimizə verəcəyi faydalardan bəhs etdik. Dostlar, Tələ Səhər davam edir, bizimlə qalın. Sabahınız xeyir.